Əhalinin məşğulluğunun təminatı, işsiz və iş axtaran vətəndaşların sosial müdafiəsi istiqamətində atılan mühüm addımlardan biri də bu sahədə qanunvericiliyin təkmilləşdirilməsidir. Məşğulluq haqqında yeni qanun da məhz buna xidmət edir. Qanunu Xəzər Xəbərə şərh edən Nazirlik rəsmisi nəzərdə tutulan yeniliklərdən də danışıb. Bu il iyunun 29-da qəbul olunan məşğulluq haqqında qanunda bir sıra önəmli məqamlar öz əksini tapıb. Yeni qanunla məşğulluğun təminatı, işsiz və iş axtaran vətəndaşların sosial müdafiəsi sayəsində ciddi dəyişikliklər ediləcək. İlk növbədə vahid məşğulluq bazasının yaradılması nəzərdə tutulur. Vahid bazanın yaranması nəzərdə tutulubdur. Məşğulluqla əlaqədar ümumi vahid baza yaradılacaqdır Azərbaycanda və bu da bizə imkan yaradacaq ki, biz bu insanlarla daha yaxından işləyə bilək və onların problemi yarandıqda biz onlara düzgün kömək edə bilək. Həmçinin sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin kateqoriyalarda müəyyən edilib. Onların sırasına əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlar, 20 yaşa dək gənclər, yetkinlik yaşına çatmamış uşaqları tərbiyə edən tək və çox uşaqlı valideynlər, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqları tərbiyə edən valideynlər, pensiya yaşına 2 ildən az qalmış şəxslər, cəza çəkmə yerlərindən azad edilmiş şəxslər, məcburi köçkünlər daxil edilib. Bununla yanaşı işə götürənlə iş axtaran arasında əlaqəni təmin etmək üçün avtomatlaşdırılmış vakansiya bazası da yaradılacaq. Bunun isə həm vətəndaş, həm də işverən üçün bir sıra üstünlükləri olacaq. Vətəndaş daxil ola biləcək bizim resursuna, istəyir mobil cihazı vasitəsilə, istəyir internet vasitəsilə və baxa biləcək ki, onun kvalifikasiyasına uyğun hansı işlər var. Yəni elə belə siyahı ilə yox. Onun kvalifikasiyasına uyğun, ona coğrafi baxımından onun regionuna uyğun, həmin əmək bazarında hansı kvalifikasiyalara uyğun vakansiyalar var və o vakansiyalara elektron qaydada ərizəsini göndərə biləcək. Qeyd edək ki, qanundan irəli gələn işlərin 3 ay müddətinə görülüb başa çatdırılması nəzərdə tutulur.